Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu may ayı üzrə pensiyaların ödənişini qarşıdan gələn Ramazan bayramı ilə əlaqədar vaxtından əvvəl başa çatdırıb. Azsəhabkoma bu barədə nazirlikdən bildirilib. Güzəştli şərtlərlə pensiya uyğun olan maliyyə şəxslər də daxil olmaqla respublika üzrə bütün pensiyaların ödənişi tam yekunlaşıb. Vətəndaşlar pensiyalarını onlara verilmiş kartlar vasitəsilə Müvafiq bankların bankomatlarından əldə edə bilərlər.